Qlobal insan immun virusu, viral hepatit epidemiyaları və cinsi yolla ötürülən infeksiyalar ictimai sağlamlıq problemləri yaratmağa davam edir və hər il 2,5 milyon insanın ölümünə səbəb olur. Qlobal insan immun virusu, viral hepatit epidemiyaları və cinsi yolla ötürülən infeksiyalar ictimai sağlamlıq problemləri yaratmağa davam edir və hər il 2,5 milyon insanın ölümünə səbəb olur. Ümumdünya Səhiyyə Təşkilatının yeni hesabatına görə insan immun virusu, viral hepatit və cinsi yolla ötürülən infeksiyalar üzrə qlobal səhiyyə sektorunun strategiyalarının həyata keçirilməsi ilə bağlı tədbirlər həyata keçirilir. Yeni məlumatlar göstərir ki, bir çox bölgələrdə infeksiya artmaqdadır. 2022-ci ildə Ümumdünya Səhiyyə Təşkilatının üzv dövlətləri 2030-cu ilə qədər yoluxmaların illik sayını 10 dəfə, yəni 7,1 milyondan 0,71 milyona endirmək kimi idealı hədəflər qoyub. Bununla belə 15-49 yaş arası böyüklər arasında infeksiya halları 2022-ci ildə 1 milyondan çox artaraq 8 milyona çatıb. Ən yüksək artım Amerika və Afrika bölgəsində baş verib. Yeni insan immun virusu və viral hepatit infeksiyalarının azalmasında müşahidə edilən azalma ilə birlikdə hesabat 2030-cu ilədək dayanıqlı inkişaf məqsədlərinin müvafiq hədəflərinə çatmaq üçün təhlükələri qeyd edir. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus sifilis hallarının artması böyük narahatlıq doğurur deyib.